Sonra hansı süjet var idi? Deyirdiniz ki, açmaq istəmirdiniz. Sonra hansı süjetlər var idi? Hansıları ki, deyirdiniz ki, açmaq istəmirsiniz? Yox, o mənada demirəm. Sadəcə deyirəm ki, bunu demək istəyirəm ki, sizin hamınız doğrudan doğsun deyək. Belə cür deyək də, fağır bir prezident tapmışdınız. Fağır bir aparat tapmışdınız. Sağdan da döşüyürdü, soldan da döşüyürdü, kim eləyirdi zəyə? Mən də elə sardım ki, azad bir demokratik cəmiyyət yaranır. İnanırsın, mən buna sevinirdim. Siz də deyirsiniz ki, sizin xəbəri